Sağlam iqtisadiyyatın cəmiyyətin hərtərəfli inkişafı üçün əsas şərt olduğu və hər bir insanın yaxşı yaşaması üçün onun daha da möhkəmləndirilməsinin əhəmiyyəti hər kəsə məlumdur. Çünki müasir cəmiyyət quruculuğunun əsas şərtlərindən biri məhz elə güclü iqtisadiyyata sahib olmaqdır. Dünyada, eləcə də ölkəmizdə olduğu kimi, Naxçıvan Muxtar Respublikasında da müasir dövrün çağırışlarına uyğun iqtisadi sistemin formalaşdırılması əsas inkişaf istiqamətlərindən birini təşkil edir. Müasir dövrün çağırışlarına cavab verən iqtisadiyyatın yaradılması, inkişaf etdirilməsinə və iqtisadi səmərəliyin artırılmasına təkan verən əsas vasitələrdən biri kimi rəqəmsal ödəniş sistemlərinin mövcudluğu mühüm rol oynayır. Yeni rəqəmsal ödəniş xidmətlərində tətbiq edilən metodların təhlükəsizliyi də bu sahədə texnologiyadan daha geniş istifadəyə səbəb olur. Muxtar Respublikamızda da nağdsız hesablaşmaların artırılması, elektron ödəniş xidmətlərinin inkişafı və bu sahədə innovativ texnologiyaların tətbiqinin genişləndirilməsi yönündə məqsədyönlü tədbirlər görülür. Mühüm dövlət proqramları qəbul olunur. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2019-cu il 9 avqust tarixli sərəncamı ilə təsdiq edilən və hazırda icrası davam etdirilən 2019-2022-ci illərdə Naxçıvan Muxtar Respublikasında rəqəmsal ödəniş xidmətlərinin tətbiqinin və nağdsız hesablaşmaların genişləndirilməsi üzrə proqramı da bunu bir daha təsdiq edir. Uğurla icra olunan dövlət proqramının əsas məqsədi vətəndaş, biznes subyektləri və dövlət strukturları arasında nağdsız ödəniş mühitinin xeyli genişlənməsi, nağd dövriyyənin həzminin minimuma endirilməsi və nəticədə bank sektorunun maliyyə resursları bazasının gücləndirilməsidir. Cari il ərzində banklar tərəfindən 233 ədəd təmassız ödəniş etməyə imkan verən POS terminallar quraşdırılmış və onların sayı 758-ə çatdırılmışdır. Həmçinin cari il ərzində banklar tərəfindən 23 ədəd çox funksiyalı ödəniş terminalları əhalinin daha çox üz tutduğu ərazilərdə quraşdırılmışdır. Hazırda Muxtar Respublika üzrə 760-ı Naxçıvan şəhərində, 742-si rayon və kənd mərkəzlərində olmaqla ümumilikdə 1502 POS terminal, 109 bankomat və 102 ödəniş terminalı fəaliyyət göstərir. Məsafəli bank xidmətlərindən olan onlayn kart sifarişi xidməti üzrə cari il ərzində 5649 ədəd onlayn kart sifarişi həyata keçirilmişdir. Həmçinin bank kredit müştərilərinin 67.902.000 manat məbləği dəyərində kredit ödənişi banka getmədən ödəmə terminalları vasitəsilə ödənilməsi təmin edilmişdir. Rəqəmsal ödənişlərin tətbiqinin və istifadəsinin genişləndirilməsi iqtisadi dövriyyələri şəffaflaşdırmaqla nağd pulla bağlı xərclərin, bank və müəssisələrin əməliyyat xərclərinin azalmasına gətirib çıxarır. Bu isə öz növbəsində vergi bazasının, habelə əhali və müəssisələrin maliyyə xidmətlərinə çıxış imkanlarının genişləndirilməsinə, bank sektorunun kreditləşmə və investisiya imkanlarının gücləndirilməsinə və son nəticədə iqtisadi artıma təkan verir. Bu məqsədlə rəqəmsal ödəniş xidmətlərinin hüquqi bazasının gücləndirilməsi, infrastruktur imkanlarının artırılması yolu ilə həmin xidmətlərin çeşidinin, keyfiyyətinin və tətbiq dairəsinin genişləndirilməsi, habelə onlardan istifadənin kütləviləşdirilməsi başlıca strateji prioritetlərdir. Muxtar Respublikada iqtisadiyyatın nağdsızlaşdırılması ilə bağlı tədbirlər özəl sektoru da əhatə etməkdədir. Bu da əhali və biznes subyektləri arasında rəqəmsal ödəniş sistemlərinin genişləndirilməsi imkanlarını artıran mühüm amildir. Dövlət proqramının icrasına uyğun olaraq POS terminal quraşdırılmış ticarət, iaşə və digər xidmət obyekti sahiblərinin ödəniş kartları ilə təmin edilməsi, özəl sektorda işçilərin əmək haqlarının nağdsız formada ödənişi prosesi ötən dövr ərzində uğurla davam etdirilir. Yanvar-sentyabr ayları ərzində özəl sektorda çalışan işçilərin əmək haqlarının ödəniş kartları vasitəsilə ödənilməsi təmin edilmişdir.
Belə ki, özəl sektorda 54 vergi ödənişi üzrə 351 işçinin əmək haqları ödəniş kartları vasitəsilə ödənilməsi təmin edilmişdir. Cari il ərzində banklar tərəfindən postterminallar quraşdırılmış obyekt sahiblərinin ödəniş kartları ilə təmin edilməsi davam etdirilmiş və həmin şəxslərin sosial, kommunal və dövlət büdcəsində ödənişləri naqsı formada həyata keçirilmişdir. Postterminal hesabına alınmış kartlar vasitəsilə vergi və sosial ayırmaların 270.385 manat məbləği dəyərində naqsız qaydada ödənilməsi təmin edilmişdir. Naxçıvan Muxtar Respublikası Rabitə və Yeni Texnologiya Nazirliyi və Təhsil Nazirliyi ilə birgə Ali və Orta İxtisas Təhsili müəssisələrinə yeni qeydiyyatdan keçmiş tələbələrin təhsil haqlarının hökumət ödəniş portalı vasitəsilə ödənilməsi təmin edilmişdir. Dövlət proqramında müəyyən edilmiş mütərəqqi tədbirlərdən biri də publik hüquqi şəxs statuslu müəssisələrdə ödənişlərin onlayn və post terminallar vasitəsilə qəbulu sahəsində tədbirlər görülməsidir. Görülən işlər nəticəsində 2021-ci ilin ötən dövrü ərzində 3 publik hüquqi şəxsdə, yəni Naxçıvan Muxtar Respublikasında fəaliyyət göstərən 3 publik hüquqi şəxsdə 10 ədəd postterminal aparatı quraşdırılmışdır ki, bu da vətəndaşlarımızın həmin publik hüquqi şəxs tərəfindən verilən xidmətlərin əvəzini onlayn şəkildə öz kartları vasitəsilə ödənilməsinə şərait yaradır. Proqramın icrası ilə bağlı digər bir məsələ isə vergi ödəyicilərinin vergi, sosial və digər ödənişlərinin daha rahat ödənilməsi təmin etmək məqsədi ilə postterminal hesabına alınmış kartlar və öz şəxsi kartları vasitəsilə ödənişlərin təmin edilməsi tərəfimizdən həyata keçirilmişdir. Görülən tədbirlər nəticəsində 2021-ci ilin ötən dövrü ərzində məhz 557 vergi ödəyicisi tərəfindən postterminal hesabına alınmış kartlar vasitəsilə 270.384 min manat, 1339 vergi ödəyicisi tərəfindən isə öz şəxsi kartları vasitəsilə 501.309 min manat vergi və sosial ödənişlər naqsız qaydada dövlət büdcəsinə ödənilməsi təmin edilmişdir. Həyata keçirilən tədbirlər vergi ödənicilərinin bir sıra ödənişləri naqsız şəkildə ödəməsi üçün yeni imkanlar formalaşdırır. Təbiidir ki, naqsız ödəniş imkanlarının artırılması ilə bağlı görülən işlər insanların rahatlığının təmin olunmasına yönəlib. Ləzzət qida sənayə məhdudiyyət cəmiyyəti olaraq 1995-ci ildə fəaliyyət göstəririk. Fəaliyyətimizin bugünkü günə qədər artıq hər bir sektorda, əsasən istehsal sektorunda fəaliyyətimizi genişləndirərək hal-hazırda 600-ün üzərində işçilərimiz mövcuddur. Biz işçilərimizin əmək haqqını plastik kart vasitəsilə ödənişlərini həyata keçiririk. Əlbəttə, plastik kart vasitəsilə ödənişin həyata keçirilməsi həm ölkə iqtisadiyyatı üçün, həm naqsız ödənişlər üçün çox əhəmiyyətli və vacibdir. Plastik kart vasitəsilə onlar istədiyi zaman həm naqsız şəkildə marketlərdən alış-verişin həyata keçirilməsi, özləri üçün lazım olacaq istehlak krediti ilə təmin olunması, lazım olacaq digər ipoteka kreditlərindən yararlanması və s. onlar üçün çox əhəmiyyətlidir. Həmişə olduğu kimi işə girən bütün işçilər bundan sonra da əmək haqqı kartları ilə təmin olunacaq və bütün ödənişlər əmək haqqı kartları vasitəsilə həyata keçiriləcək. Çəmən marketdə naqsız ödənişlərin həyata keçirilməsi üçün infrastruktur yaradılmışdır, post terminallar quraşdırılmışdır. Post terminallar vasitəsilə vətəndaşlar onlara göstərilən xidmətlərin, malların dəyərini naqsız qaydada ödəyə bilirlər və həmçinin burada vətəndaşlar üçün ödəmə terminalları quraşdırılmışdır ki, vətəndaşlar bu ödəmə terminalları vasitəsilə həm kommunal ödənişlərini, vergi ödənişlərini və digər ödənişlərini naqsız qaydada həyata keçirə bilirlər. Naqsız xidmətlərin real görünüşünü ortaya qoyan əsas amillər bank hesablarının açılması, bankomatlar və post terminalların quraşdırılması, ödəniş kartlarının paylanması kimi göstəricilər hesab olunur. Ödəniş kartları hər hansı ödənişlərin aparılmasında müasir texniki imkanlar kimi ənənəvi üsullardan daha səmərəli hesab edilir. Günümüzdə hesablaşmaların daha asan yollarını bizim üçün təmin edən ödəniş kartları xeyli geniş imkanlar yaradır. Naqsız ödənişin həyata keçirilməsi üçün vacib olan amillərdən biri məhz
plastik kartlardır ki, bugün müxtəlif qədər, istər dövlət müəssisələrində, istər özəl müəssisələrdə hər kəs plastik kartlarla təmin olunub ki, həmin şəxslər nağdsız ödənişlərdə rahat istifadə etsinlər. Qeyd edim ki, plastik kartlarla həyata keçirilən nağdsız ödənişlərin bir çox üstün cəhətləri vardır ki, bunun üstün cəhətlərindən biri məhz təhlükəsiz olmasıdır. Yəni, plastik kartı olan hər bir şəxs öz pulunun təhlükəsizliyinin təminatını verir. Hər hansı bir deyək ki, bank orqanında qeydiyyatda olan plastik kartından istifadə etməklə ödənişlərinin təhlükəsiz şəkildə həyata keçirə bilir. Digər bir üstün cəhəti xəstələrə nəzarətdir. Yəni, vətəndaş ay ərzində həyata keçirdiyi xəstələrə nəzarət etməklə öz ailə büdcəsini formalaşdırmış olur. Plastik kartlardan istifadə etməklə nağdsız ödənişləri həyata keçirən zaman həm də insanlar sağlamlığının qeydinə qalır. Yəni, ola bilsin ki, plastik kartlar vasitəsilə deyil də nağd pulla həyata keçirilən əməliyyatlar zamanı müəyyən bakteriyalar, infeksiyalardan insanlara yayılmasının qarşısını almaq üçün insanlar məhz plastik kartlardan istifadə etməklə nağdsız ödənişlərini həyata keçirmiş olurlar. Digər tərəfdən, plastik kartdan istifadə etməklə vaxta qənaət deməkdir. Yəni, hər bir şəxs plastik kartdan istifadə etməklə kommunal ödənişlərini, vergilərini, sosial sığortalarını, həmçinin pul köçürmələrini və bunun kimi digər nağdsız ödənişin üstünlüklərinə dair aid olan üstünlüklərdən istifadə etməklə, vaxtına qənaət etməklə, heç bir yerə getmədən, əlavə xəsarət çəkmədən nağdsız ödənişləri rahat şəkildə həyata keçirə bilər. Bu gün dünyanın hər yerində, o cümlədən Muxtar Respublikamızda da nağdsız ödənişlər edən zaman post terminallardan daha çox istifadə olunur. Lakin bu ödəmə vasitələrindən istifadə edən zaman bir sıra məsələlərə xüsusi diqqət etmək lazımdır. Ümumiyyətlə, Muxtar Respublikanın demək olar ki, hər yerində quraşdırılan bu cihazlardan necə istifadə etmək lazımdır? İstifadə zamanı nələrə diqqət edilməlidir? Post terminal ilə ödəniş. Hal-hazırda plastik kartların mövcud olan post terminallara daxil edilməsi, kartların xüsusiyyətlərindən asılı olaraq iki üsulla həyata keçirilə bilər. Plastik kartda yalnız onun uzunu boyu gedən maqnit zolağı olduqda, həmin post terminalın yan tərəfində olan yarıqdan keçirilir. Kartın üzərində çip olduqda isə post terminalın aşağı hissəsində olan kəsik yerinə yerləşdirilir. Üzərində çip olan kartın istifadə zamanı onun post terminala düzgün yerləşdirilməsinə diqqət yönəldilməlidir. Kartın çip olan tərəfi üzü yuxarı və post terminala yaxın olmalıdır. Post terminal modelləri müxtəlif olsa da, həmin aparatlar vasitəsilə aparılan əməliyyatların əsas prinsipləri eynidir. Verifone VX670 post terminal modeli vasitəsilə ümumi post terminallarda əsas əməliyyatların aparılması prinsiplərinə nəzər salaq. Post terminalı aktivləşdirmək üçün yaşıl rəngli düymə 10-15 saniyə baslı vəziyyətdə saxlanılır. Aktiv olunduqdan sonra post terminal ödəniş sisteminə daxil olur və əməliyyatlar üçün hazır vəziyyətə gəlir. Ödəniş əməliyyatını icra etmək üçün bank kartı terminala yerləşdirilir və ekranda ödəniş məbləğini daxil etmə pəncərəsi açılır. Məsələn, 3 manat 43 qəpik məbləği ödəmək üçün 3 ulduz 43 simvolları daxil edilir və yaşıl rəngli düymə basılır. Ardından PIN kod daxil edilir. Yaşıl rəngli düymə basılır və ödəniş qəbzinin bir nüsxəsi satıcıya verilir. Təkrar yaşıl rəngli düymə basılan zaman alıcı üçün qəbzin ikinci nüsxəsi əlavə olaraq çap olunur. Məbləği daxil edərkən hansısa bir səhv baş verən zaman sarı rəngli düymə ilə səhv yazılan rəqəmlər pozula bilər. Ödənişin qaytarılması. Ödəniş məbləğinin tam şəkildə olaraq qaytarılması mümkündür. Hissə şəklində qaytarılması isə mümkün deyil. Qaytarılma əməliyyatı bu ardıcıllıqla davam etdirilir. Menyu pəncərəsində 3 düyməsi basılaraq ləğv etmə, cancel əməliyyatı seçilir. Bank kartı terminala yerləşdirilir, açılan pəncərədə qəbzin üzərində yazılan reference number kodu daxil olunur və yaşıl rəngli düymə basılır. Bu zaman post terminaldan ödənişin ləğv olunma qəbzi çıxır. Z hesabatının çıxarılması. Menyu pəncərəsində 4 düyməsi basılaraq parol daxil etmə pəncərəsi açılır. Orada 6 ədəd 1 rəqəmindən ibarət olan parol daxil olunur və Z hesabının çıxarılması əməliyyatı yerinə yetirilir. Ümumi əməliyyatdan sonra qəbzin çap olunması üçün yaşıl rəngli düymə, əks halda qırmızı rəngli düymədən istifadə olunur. Z hesabatı çıxarılmadıqda ödənilən məbləğ müştərinin hesabından silinir, lakin satıcının hesabına oturmur və müəyyən müddətdən sonra müştərinin hesabına qayıdır. Post terminalı söndürmək üçün qırmızı rəngli düymə 10-15 saniyə basılı vəziyyətdə saxlanılır. Nə
Nağdsız ödənişlərin əhatə dairəsini genişləndirən mühüm faktorlardan biri də kart sahibləri arasında həvəsləndirici tədbirlərin keçirilməsidir. Artıq ənənəvi hal alan həvəsləndirici tədbirlər əhalinin rəqəmsal ödəniş xidmətlərindən istifadə etməsi və nağdsız ödənişlərin həcminin artırılması sahəsində hərəkət verici rol oynayır. Qeyd edək ki, dövlət proqramının icrası müddətində keçirilən nağdsız ödəyin hədiyyə qazanın və bunun kimi digər həvəsləndirici tədbirlər nəticəsində Muxtar Respublika sakinlərinə ümumilikdə 265 min manat dəyərində müxtəlif hədiyyələr verilib. Rəqəmsal ödəniş xidmətlərinin tətbiqini və nağdsız hesablaşmaların genişləndirilməsi istiqamətində təsdiq olunmuş proqramın tərkib hissəsi olan stimullaşdırıcı tədbirlər də keçirilir ki, 2014-cü ildən bu yana keçirilmiş 15 dərəcədə 4302 vətəndaşa qiymətli hədiyyələr təqdim olunubdur. Məsələ, cari ildə də 445 vətəndaşa 25 min manat dəyərində qiymətli hədiyyələr təqdim edilibdir. Yəni, vətəndaşlar da nağdsız ödənişlərdən istifadə etməklə bu stimullaşdırıcı tədbirlərdən yararlanmaq yolu ilə ailə büdcələrinə yaxından köməklik göstərmiş olurlar. Digər tərəfdən qeyd edim ki, bu stimullaşdırıcı tədbirlərdən yararlanmaq üçün vətəndaşlar 6 ay ərzində 400 manatdan yuxarı nağdsız ödəniş həyata keçirməlidir. Yəni 400 manatlıq əməliyyat ola bilsin ki, 6 ay ərzində 5 əməliyyat sayı olar, 10 əməliyyat sayı olar. Bu əməliyyat sayının sayı nə qədər çox olsa, vətəndaşlara təbii ki, hədiyyə seçimi zamanı onlara üstünlük veriləcəkdir. Nəzərə alsaq ki, proqramın icrasına başlandığı tarixdən ötən dövr ərzində nağdsız ödənişlərin həcmində və əhatə dairəsində kifayət qədər artım müşahidə olunmuşdur və bu da ona deməyə əsas verir ki, bu hədiyyə qazanımları seçimi edərkən bu kriteriyalara diqqət yetirmək lazımdır. Yəni vətəndaş bir növ nağdsız ödənişləri vərdiş halına salmalı, mütəmadi ondan istifadə etməli, kommunal ödənişləri, vergiləri, sosial sığortaları, pul köçürmələrini, kredit ödənişlərini və bunun kimi nağdsız ödənişlərin əhatə dairəsinə daxil olan bir çox ödənişlərdən yararlanmaqla nağdsız ödənişlərə üstünlük verməli və beləliklə müəyyən hədiyyə kampaniyalarından da yararlanmalıdır. Hər il Naxçıvan Muxtar Respublikası Dövlət Vergi Xidmətinin nağdsız ödə və hədiyyə qazan kampaniyası təşkil olunur. Eləcə də Şəhər rayonunda bu kampaniya ildə 2 dəfə keçirilir. Mən də bu kampaniyada iştirak etmişəm və bu ilin iyul ayında kampaniyadan hədiyyə qazanmışam. Mən də hər kəsə tövsiyə edirəm ki, bu kampaniyalarda iştirak etsinlər və hədiyyə qazansınlar. Şəhər və rayon xidmət mərkəzlərində yaradılan bütün şəraitlər artıq bizim kənd xidmət mərkəzlərimizdə də mövcuddur. Artıq biz əvvəllər kommunal və digər ödənişlərimizi etmək üçün rayon və ya şəhər xidmət mərkəzlərinə getməli olurduq. Artıq bütün bu xidmətlər bizim ayağımıza qədər gəlibdir. Mən və kənd cəmaatı artıq kommunal və digər ödənişlərini heç bir uzaq məsafə qət etmədən asan şəkildə həyata keçirə bilirik. Mən də mənə məxsus olan plastik kartdan istifadə etməklə 6 ay ərzində 400 manatdan yuxarı nağdsız ödənişlər etdim və nağdsız ödəyin hədiyyə qazanan kampaniyasından öz hədiyyəmi aldım. İndi mən bütün kommunal və digər ödənişlərimi nağdsız qaydada həyata keçirməklə yanaşı, öz ətrafımdakılara da nağdsız ödənişi məsləhət görürüm. Rəqəmsal ödəniş xidmətləri sahəsində həyata keçirilən mütərəqqi tədbirlərdən biri də əhalinin maliyyə savadlığının artırılması və nağdsız ödənişlərdən istifadəyə həvəsləndirilməsidir. Bu məqsədlə maarifləndirmə tədbirlərinin təşkili xüsusi diqqətdə saxlanılır və proqramın icrasına uyğun olaraq Muxtar Respublikanın rayonlarında, eləcə də təhsil müəssisələrində işlər davam etdirilir. Aparılan maarifləndirmə tədbirlərinin nəticəsidir ki, dövlət proqramının icrasının davam etdiyi 2 ildən artıq bir müddətdə Muxtar Respublika sakinləri nağdsız ödənişlərdən daha çox istifadə etməyə başlayıblar. Naxçıvan Muxtar Respublikasında 2019-2022-ci ilin nağdsız ödənişlərin əhatə dairəsinin genişləndirilməsi ilə bağlı proqramda məhz 4.10 və 4.13-cü maddələr maarifləndirmə ilə bağlıdır. Təkcə 2021-ci ilin ötən dövrü ərzində biz Muxtar Respublikamızın 21 post terminal quraşdırılan kənd mərkəzində olmuşuq, vətəndaşlarla görüşlər keçirmişik. Bu görüşlərdə vətəndaşlara nağdsız ödənişlərin əhəmiyyəti, üstünlükləri barəsində əyani biliklər, məlumatlar vermişik, nəzəri praktiki məlumatlarla onları tanış eləmişik və vətəndaşları maraqlandıran, onların qarşısına çıxan çətinliklərlə bağlı, suallarla bağlı ətraflı diskussiyalar təşkil eləmişik. Və bu görüşlərimizin sonunda biz məlum olduğu kimi ildə 2 dəfə olmaqla hədiyyə kampaniyası keçirik. Nağdsız ödəyin hədiyyə qazanın adlı kampaniya. Bu kampaniyada iştirakın qaydaları haqqında, kampaniyada iştirak zamanı yararlı hallar haqqında hazırladığımız izah edici buletləri həmin vətəndaşlara paylamışıq. Yanvar-sentyabr ayları ərzində 1573-dən çox müəllim, tələbə və şagird heyəti ilə
rəqəmsal ödəniş xidmətləri haqqında zəruri bilişlərə dair müvafiq məlumatlar verilmişdir. Həmçinin Naxçıvan Dövlət Texnik Kollecində müəllim və tələbə heyəti ilə maarifləndirici görüşlər keçirilmiş, onlara naxsız ödənişlərin nə üçün zəruri olduğunu, naxsız ödənişlərin üstünlükləri, elektron bankçılıq və onun formaları, eyni zamanda müasir elektron vəsaitlərdən istifadə edilməklə naxsız ödənişləri aparmağın istifadə imkanları haqqında müvafiq məlumatlar verilmişdir. Bugün belə bir nəticəyə gəlmək olar ki, rəqəmsal ödənişlərin və nağdsız hesablaşmaların daha da sürətli inkişafında mövcud infrastrukturun qurulması ilə yanaşı, həm də vətəndaş fəallığının rolu danılmazdır. Elə buna görə də bütün faktorlar nəzərə alınmalıdır. İnanırıq ki, 2019-2022-ci illərdə Naxçıvan Muxtar Respublikasında rəqəmsal ödəniş xidmətlərinin tətbiqinin və nağdsız hesablaşmaların genişləndirilməsi üzrə proqram çərçivəsində tədbirlərin davam etdirilməsi Naxçıvanda nağdsız əməliyyat həcminin artmasına təkan verəcək. Bu da Muxtar Respublikanın maliyyə sisteminə çox müsbət təsir göstərəcək.